Mənə güc tətbiq edirlər. Mənə qapını açmaq istəyirlər. Mənə güc tətbiq edirlər. Qardaş, mənə barmağım sıxıldı. Çək də bir qadın. Ayağımı çək, qırıldı barmağım. Çək də qardaş ayağım. Açılmayacaq qapı. Mənə zor tətbiq edirlər. Maşından mənə düşürmək istəyirlər. Mənim şəxsi, bəli. Niyə tabi istəyir göstərirəm, qardaş? Əlvi çək qardaş. Bildim ya, əlvi çək. Əlvi çək də, çək də maşını. Yaxşı, əlvi çək də. Çək də, heç nə yoxdur. Baxın. Heç nə yoxdur. Heç nə yoxdur. Heç nə yoxdur. Baxın. Mən də çəkirəm qardaş. Mən də çəkirəm qardaş. Yox, yox, mən çəkirəm. Əlvi çək də qardaş. Əlvi çək də qardaş. Əlvi çək də qardaş. Əlvi çək. Əlvi bir oldu, aç qapı. Aç onu. Sənə barmağım. Əli qırılıb aç. Ay qardaş, nə yaptın? Əli qırıldı, aç. Aç. Açmışam da. Aç qapını da. Çək də. Qapını da aç. Çək görüm Əli bir qardaş. Mənə zor tətbiq edirlər. Yaxşı, bu video inşallah yayınlanır. Yayınlansın, aç qapını. Sən polisə təhqir edirsən burada. Hanı təhqir? Polisə zalim təhqir. Hanı qudurmusan sən? Sizin kameranız var. Sən qudurmusan polisə zalim götürür. Sən əlini saxlamısan orada. Bax onu görürsüz. Görürsüz də nəyində. Görürsüz. Qardaş, əlimi çəkdin də. Əlimi çəkdin. Əlimi çəkdin, qardaş. Yox, əlimi çəkdin də, yox, buyur olmuyor. Tamam, problem yox.